Qarşısında olduğumuz bu stansiyaya ilk açılmış Bakı Soveti və Nəriman Nərimanov xəttində yerləşən sonuncu stansiyadır. Əvvəllər buranın adı layihəyə uyğun olaraq Montin adlandırılsa da, sonralar görkəmli dramaturq, həkim Nəriman Nərimanovun adı verilir. Stansiyanın 4 giriş-çıxışı var. 2015-ci ildən stansiyaya gedən yollarda donorluğu əks etdirən uşaqların çəkdiyi fotoşəkillər öz yerini tapırdı. Qarabağın işğaldan azad olunması ilə buradakı fotoşəkillər öz yerini Qarabağla bağlı şəkillərə verir. Platformanın giriş hissəsində Nəriman Nərimanov və həkim mozaik tablosu var. Pannonun üzərində xalqın sağlamlığı dövlətin ən qiymətli xəzinəsidir yazısı öz əksini tapıb. Həmçinin digər giriş istiqamətində isə Nəriman Nərimanov və dramaturq pannosu yer alır. Burada isə mozaik pannonun üzərində bu ifadələr özlərini tapıb. Siz ata-babalarınızın müqəddəs yerlərinə o vaxt vətən deyə bilərsiniz ki, onun sahibi olasınız. Və biz bugün Töv Azərbaycana vətən deyirik. Stansiyada isə mozaik panolar çoxdur. Bunlardan biri də teatrla bağlıdır. Bu panoda ağlayan və gülən maskalar görünür. Ağlayan və gülən maskalar bütün dünyada teatrın simvolu kimi qəbul edilir. Burada olanlar isə dramaturq Nəriman Nərimanovun teatr xadimi olması ilə əlaqədardır. Stansiyaya çatan qatarlarda Arif Məlikovun Güllərin mahnısından bir fraqment səslənir. Güllərin mahnısı kimi sən əsilsən, mən kərəm, inandım və s. belə ifalar Arif Məlikovun adını Azərbaycanın ölməz sənətkarları siyasına qızıl hərflə yazır. Əziz Bakılılar və şəhərimizin qonaqları, bugün biz sizə Nəriman Nərimanov stansiyasından xəbər veririk. Nəriman Nərimanov stansiyasından Ulduz və Bakı istiqamətlərində getmək mümkündür. Gələn həftə sizinlə yenidən görüşəcəyik. Hələlik.